İsa şagirdlərinə dedi: Hamınız məni atıb gedəcəksiniz. Çünki belə yazılıb: Çobanı vuracağam, qoyunlar pərəm-pərən olacaq. Amma mən diriləndən sonra sizdən qabaq Qalileyaya gedəcəyəm. Peter ona dedi: Hamı səni atıb getsə də, mən belə etməyəcəyəm. İsa ona dedi: Sənə doğrusunu deyirəm. Bu gün, bu gecə xoruz iki dəfə banlamazdan əvvəl sən məni üç dəfə inkar edəcəksən. Amma Peter daha qətiyyətlə danışdı: Əgər sənlə birlikdə ölməyim lazım olsa belə, səni əsla inkar etməyəcəyəm. Bütün şagirdlər də belə dedilər.